Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində sizin üçün gözəl bir asfalt yolun üzərində yəni 3 otaqlı ev, geniş 3 otaqlı evdir dostlar. Qaz sayğacımız da gördüyünüz kimi mövcuddur. Suyumuz Azər sudur, şirin sudur. Asfalt yolun üzərində sizin üçün 3 otaqlı evin çəkilişinə gəlmişik. Dostlar, avtobus tam evin yanından keçir. Evin ətrafında marketdir. 218 nömrə məktəblə evin arasında dostlar belə deyim də bir 6-7 dəqiqə piyadadır. Həyətinə də ki maşın rahatlıqla daxil olunur. İki maşınlıq həyəti var dostlar. Evimiz kürsülüdür. Qiymət də ki münasib qiymətə deyilir. Kombi sistemimizin xəttlərinə kimi çəkilibdir. Fasadına kimi vurulubdur dostlar. Evimizin təmiri yenicənə bitibdir. Lakı təzə vurulubdur dostlar. İndi keçirik. Evin içinə sizi tanış edeyim. Evimiz koridor proyektli evdir. Koridorumuz da qəşəng genişdir dəyərli dostlar. Girişdə sağ tərəfdə belə bir mətbəximiz var. Mətbəx bir dənə otaqdır da dostlar, həqiqətən də. Çox gözəl, 110 kvadratlıq evdir. Dörd tərəfi cütdaşla dikilmiş ev. Qaza işığımız mövcuddur. Suyumuz da ki Azər sudur, şirin sudur. Zalına baxın dostlar. İstənilən mebellərinizi rahat şəkildə yerləşdirə bilərsiniz. Yəni geniş evdir. Bu da bizim belə bir geniş yataq otağıdır. Yəni geniş otaq ev axtaranların nəzərinə. Burada bizim sanitar və sanuzelimizdir. Və də bu ikinci yataq otağımızdır. Otaqlar gemboldur dostlar, həqiqətən də geniş ev axtaranların nəzərinə. Qiymət 63 min manata deyilir, dəyərli dostlar. İnşallah gəlinizdə real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.